Zaldan etiraflarımız var. Oxuyacağıq və reaksiyalar bildirə bilərik. Dostlar. Yaxşı. Etiraf. Elcanalli səhifəsini... Elcanalli. Təkib edəcəyimə söz verirəm Sabirə. Təkib nədir ki? Təkib? İzləmək. Yəni, follow edəcək sizi. Podpisatçı olacaqsınız. O, mən. O söz verir, etiraf edir, adı da yoxdur. Çox sağ ol. Kimidir o, sağ olsun. Etiraf edirəm ki, özümü çox sevirəm. Kimdir o? Çox yaxşı edirsən, bunu bizə niyə deyirsin? Sabir Samiroğlu, bir dənə əntiqə mahnı oxuya bilərsiniz. Bunu etiraf deyil, bu sualdır. Nə mahnı? Qarışdırın. Əntiqə mahnı oxuya bilərsiniz. Mahnı bilirsiniz ümumiyyətlə? Yox. Sabir oxuyan deyil axı. Baxmayın, o... Baba belə, hə, orada siz... Orada məncə... Oxumusun? Rap demişik də amma... Rap deyib də, oxumayıb axı. Rap deyim də, yaxşı. Bir əntiqə rapdir. Yaxşı rapdir. Dur, bir rapdir. Etiraf edirəm, balaca vaxt elə bilirdim ki... Kərtənkələ böyüyəndə timsah... Gülməyin amma. Gülməyin amma. Olar bizə işləyir. Etiraf edirəm, Ədalət Şükürovdan xoşum gəlir. Çünki özünü dartır. Mən... Belə-belə... Biz deyirsiniz, dartır. Dartır nə deməkdir? Belə-belə gəlsin. Genəli. Genəli. Hə, onun ən belə ekstravagant forması var, təzə çıxıb. Belə, dartmaq necədir, belə gəlsin. Rəjim şeylə turdu. Zırılır. Təzə forması var, bunu niyə zırılır belə? Özlə, heç vaxt o adamın özünə demirlər, sən niyə belə edirsən? Adətən həmçə o keçəndə deyirlər ki, bu niyə belə zırılır ki? Bu niyə genəlir? Hə, buna nə oldu? Yaman özündən razı da. Biri peşman olur, et düz yerisin podiumda kimi. Amma xanım bəyənir də bunu da, yəni, niyə edər? Hə, sağ olsun. Xanım, anadan olana qədər oğlan sanırdılar məni. Gözümüz aydın olsun. O sizin yox, o üzünün problemi. Orta məktəbdə müəlliməyə zarafatla cadu eləmişdim. Hələ də bilmir ki, mən etmişdim, caduya inanırdı. Kim eləyib onu? De, birinci rəd. Mən bu müəlliməni eləməmişdim. Bundan qabaqçı siz idiniz. Sizi elə biliblər, oğlan. Amma düz biliblər də. Adınız nədir? Məlikə, bəs niyə qısa adı qoyublar sizi? Təşəkkür edirəm, Məlikə. Orta məktibdə bunu oxudum. Etiraf edirəm ki, hələ də yatanda süd içirəm. Aygün. Aygün. Normal olur da. Kimdir yatanda süd içir? Süd vannasında çimən adamlara siz nə etiraf edirəm? Oliqarx olmaq başqa şeydir. Siz nə etiraf edirəm ki, oğlan döymək xobbim idi? Hansı qızdır belə? Oho. Hansı qızdır? Dur nə? Bax ki, bunları kim yazır? Çöldən toplayırsınız deyəcək. International Security Service-in əməkdaşlarına rica edirəm, o xanımı uzaqlaşdırın kimdir? Bizim mühafizəmizi təmin edirlər bu arada. International Security Service təşəkkür edirəm. 8-ci sıradan sağdan 2-ci oturacaqda oturan qızdan xoşum gəlir. 1, 2, 3, 4, 5... Hamısına başladı saymağa, hesablamağa. 8 yoxdaq elə bir. Sən hələ saya bilmirsən, sən necə adamla xoşun gələ bilər? 7 sıramız var bizim. Orada oğlan oturur. Özü də orada oğlan oturur. Özü də belə baxır, oğlan. Oğlan, həmin oğlan bütün zala belə baxır. Kim dedi onu? Bunu indi o adam axtarıram, etiraf adını desin. Sizsiz? Özün deyilmiş də. Hansı qızdır, biz göstərin, biz də baxaq. Hansı qızdır o? Deyir o. Onu da buradan sahib də o, aşağılarda deyək. Bir sıra yoxdur. Hə, maraqlı olsun deyək. Biz də özümüzə gedmişik. Biz də getdik özümüzə. Uğurlar və təbriklər. Məktəb vaxtı elə bilirdim ki, müəllimlər yemək yemir. Etiraf edirəm ki, evdən gizlin tato elətdirmişəm. Göstərə bilərsiniz, kimdir o? Bir dənə bir deyin, göstərək üzvüzü bir... Valideynlərimiz görsün sizi. Təsəvvür etsə, burada göstərirsə valideynlər. Valideynlər də görür kimdir.
Hə. Bütün bütün bu tələbələrimizi belə bir proqram vaxtı döyürlər evdə. Sən eləmsən. Sən eləmsən. Həmişəm görmə. Elə bu bəsdir, valla bu bəsdir. Hə, bəsdir. Axşam evə gələcəksiniz. Operatora yaxşı götürsün üzlərin axşam evdə. 100 nəfər proqramımızda qonaq var izdə. Yəni, tapmaq asandır. Özünüz özünüzü bir alqışlayın, görüm necəsiniz? Hocam. Siz özünüz özünüzü alqışlamaqdan qabaq, özünüz özünüzü yandırmışdınız artıq. Uşaq vaxtı elə bilirdim ki, xiyarla pomidor bacı qardaşdır. Dvayorni. Dvayorni. Əmi oğludurlar. Gözlərim yaxşı görsə də intellektual görünüm deyə optik eynək taxıram. Sizsiz qanım. Siz yazmarsınız. Yox, yox, yox. Aha. Bütün məşhurlara paxıllıq edirəm, etiraf edir. Axtı özünü. Dedi və getdi. Almazdan zəhrəm dedi. Yox, o mən bilirəm kim idi. O mən bilirəm kim idi. O gələndə tamaşasından bir demişdi, qardaşım bir partlanacaq. Partladı, amma heç kim onu görmədi. Çünki qazlaşdırılmış şəkildə. Nə də ürəyə partladı. Burada etmək lazım idi. Sevgilim də harda... Oxuma. Kim qoydu bu? Əslində, sizə kömək elə dəyətləm. Görürsünüz, nə problem? Oxumuram bunu. Oxumuram bunu. Sevgilimlə haradasa otururdum, o adamda, biləsiz ha, oxumadım. Bunu mən etdim. Qohumlarımdan xoşum gəlmir, toyuma çağırmaq istəmirdim. Amma toylarına gedib... Pul atıram. Bu nə səs bu? Qohumlarımdan xoşum gəlmir, par. O sualı oxumadın, o da partladı. Bu sualı da oxur. Yaxı, bunu oxuyuram. Qohumlarıma xoşum gəlmir, toyuma çağırmaq istəmirdim, amma toylarına gedib pul yazdırmışıq deyə məcbur pulları yığmaq üçün çağıracaq. Çox yaxşı etiraflar edirsiniz. Onda başqa zala çağırsınlar da. Avtobusda, hə? Başqa zala çağırsınlar, özü burada toyun eləsin, sevdiklərini. O tərəfdə qohumları oynasın, yesin, etsin. Toy axşamıya çağırınız. Aha. Avtobusda tanış görəndə görməməzliyə vururam ki, yol pulumu mən verməyim. Kimdir o? Tələbələr dediyiniz. Deyir hamı, hamı. Hamının adına yazılmış bir etiraf idi, amma bu səmimi adamdır, yazıb. Mən görürəm sizin etiraf. İndi kartlandı da mən bilən, hə? İndi 30 qəpik. Həmişə 30 qəpikdir, hə? Sizin maşında deyir ki, uzaq. Amma kartlandı da, kartı vurun düşün, də siz niyə kimisiniz? Çox maraqlı bir etiraf var, sevgilimin nömrəsini əzbər bilmirəm. Burada kimin sevgilisi var? Siz dərs oxumalısınız. İşləməlisiniz. Bu sizə dərs olsun. Bu bir gün ərzində ən çox nə qədər pul xərcləyə bilərsiniz, sizə maddi imkan verirsə, bu suallara yazılmış idi. Etiraf edirəm ki, bir dəfə tarix müəlliməmin qıdıqlamışam. Dərsindən qaçmışam. İş orasıdır ki, müəllim öz anam olub. Amanim. Hara qaçırsınız, hara qaçırsınız? Müəllim dərsi kim hazır deyə soruşanda birinci əl qaldırma dərsi məndən soruşmasın. O da yaxşı etirafdır. Birinci əl qaldıram ki, dərsi məndən soruşmasın.